Salam, sabahınız xeyirli olsun, əziz və çox dəyərli ATV səhər izləyiciləri. Gününüz xeyirləri açılsın. Salam, hər birinizi salamlayırıq. Yeni günə bizimlə başlayanlar, bu gününüz çox maraqlı, bol informasiyalı və ən əsası isə uğurlu keçəcək. Çünki biz bunun üçün sizə nəinki bol məlumat, eyni zamanda çoxluca yüksək pozitiv enerji yolluyuruq. Yaxın 2 saat ərzində ATV səhəri izləməklə siz həm ölkə və dünyada baş verənlərdən xəbər tutacaqsınız və bundan əlavə maraqlı və faydalı lazımi məlumatları məsələ bax bizdən eşidəcəksiniz. Bununla yanaşı studiyamızın qonaqları da olacaq və çox maraqlı söhbətlər də olacaq. Və dünəndən başladığımız ATV səhərin Instagram səhifəsindəki əyləncəli yarışmamız və hədiyyəmiz də olacaq təbii ki. Bir sözlə bugün yenə dop doluyuq. İndi isə vaxt itirmədən anonslara keçid alaq. Görək bugünə əməkdaşlarımız bizlər üçün nələr hazırlayıblar. Atestat ala bilməyənlərin nəzərinə, ümumtəhsil məktəblərini bitirə bilməyənlər yenidən imtahan verəcək. Valideynlər, diqqətli olun, hansı oyuncaqlar övladlarınızın psixologiyasına mənfi təsir edə bilər. Milli mən rubrikasında bu dəfə əməkdaşlarımız İvanovka kəndində hansı maraqlı məqamı lentə ala bildilər? Bugün, yəni dekabrın 10-u bir çox hadisələrlə zəngindir və sanki hər birimizə uyğun bir hadisə var. Məsələn, futbol sevərlər yəqin ki, bilirlər ki, 10 dekabr Ümumdünya futbol günüdür. Amma heyvan sevərlər də bu günü Ümumdünya heyvanların müdafiəsi günü olduğunu lap yaxşı bilirlər. Heyvansevərlər demişkən, bugün inanırıq ki, heyvansevərlər üçün də efirimiz maraqlı olacaq. Çünki irəliləyən dəqiqələrdə studiyamızda mövzu ilə bağlı qonaqlarımız olacaq. Təbii ki, günün ümumi mənzərəsi bununla yekunlaşmır. Elə isə vaxt itirmədən keçək təqvim rubrikasına. Mən 1868-ci il dekabrın 10-unda ilk dəfə küçələrdə şifor quraşdırılıb. Londonda quraşdırılan ilk şiforlar qırmızı və yaşıl rənglərdən ibarət olub. Mən 1901-ci ilin bu günü ilk dəfə Nobel mükafatının təqdim edilməsi ilə yadda qalıb. Nobel Komitəsi tərəfindən verilən bu mükafata ümumilikdə 100-ə yaxın şəxs və 20-dən çox təşkilat layiq görülüb. Mükafatın təntənəli təqdim etmə mərasimi Alfred Nobelin vəfatı günü dekabrın 10-unda Oslo şəhərində keçirilir. Dekabr Ümumdünya İnsan Hüquqları günüdür. 1948-ci ilin bu günündə BMT-nin Baş Assambleyası İnsan Hüquqları üzrə ümumi bəyannamə qəbul edib. Bu bəyannaməyə əsasən 1950-ci ildən etibarən hər il 10 dekabr İnsan Hüquqları günü kimi qeyd edilir. Bugün dinindən, irqindən, cinsindən asılı olmayaraq bütün insanların hüquqlarının qorunmasına yönəlib. Dekabr həm də beynəlxalq heyvanların hüquqlarının müdafiəsi günü kimi də qəbul edilib. 1998-ci ildə təsis edilən bu gün planetin bütün fauna nümayəndələrini qorumağı və onlara qayğı göstərməyi təbliğ edir. Dekabr BMT-nin təşəbbüsü ilə Ümumdünya Futbol Günü kimi təqvimə daxil edilib. Gün milyonların sevimlisi olan bu idman növünə hörmət əlaməti olaraq təsis edilib. Hazırda dünyada 120 milyondan çox insan futbol oynayır. Ölkəmizdə futbolun əsası 1911-ci ildə qoyulub. İlk çempion isə Bakının Cənub İnşaatçısı komandası olub. Mən 1926-cı il dekabrın 10-unda əməkdar elm xadimi, iqtisad elmləri doktoru professor Aqil Əliyev anadan olub. Aqil Əliyevin elmi texniki inkişaf proqramının hazırlanmasında və iqtisadi problemlərin təhlilində müstəsna xidmətləri olub. Professorun əsərləri arasında müasir dövr və bazar iqtisadiyyatına keçidlə bağlı tədqiqatlar xüsusi yer tutur. Bu sahədə onun bir neçə monoqrafiyası və 80-ə yaxın əsəri çapdan çıxıb. Aqil Əliyev ümumilikdə 200 ədək elmi əsərin, o cümlədən 32 monoqrafiya və kitabın müəllifidir. Aqil Əliyevin yüksək ixtisaslı kadrların hazırlanmasında, eləcə də ümumilikdə ölkəmizdə elmi müstəvinin inkişafında özünə məxsus rol olub. Mən 1924-cü ilin bu günündə görkəmli şair, nasir, dramaturq Nəbi Xəzri anadan olub. 60 ildən artıq ədəbiyyata xidmət edən Nəbi Xəzrinin əsərləri mövzu dairəsinin genişliyi və rəngarəngliyi ilə səciyyələnir. O, İllər və Sahillər, Ulduz Kərvanı, Nəsillər, Əsrlər, Ağ Şimşəklər və s. kitabların müəllifidir. Nəbi Xəzri yaradıcılığı, yazdığı şeir və poemalar bir çox dünya xalqlarının dillərinə də tərcümə edilib. Mən
1997-ci il dekabrın 10-da Azərbaycan futbolçusu və məşqçisi şöhrət ordenli Anatoli Banişevski anadan olub. Anatoli Banişevski UEFA-nın versiyasına görə Azərbaycanda son 50 ilin ən yaxşı futbolçusu seçilib və yeganə bakılıdır ki, SSR millisinin aparıcı futbolçusuna çevrilib, dünya və Avropa çempionatlarının final mərhələlərində iştirak edib. ...1998-ci ilin bu günündə Azərbaycanın xalq artisti Süleyman Ələsgərov vəfat edib. Süleyman Ələsgərov Gənc Tamaşaçılar Teatrında fasiləsiz olaraq 63 il səhniyə çıxıb. O, dram, komediya, faciə və nağıllarda rəngarəng rolların müəllifidir. Bir ailəlik bağevi, babamızın babasının babası kimi bir neçə kinofilmlərdə kiçik epizodlara çəkilən aktyorun ən uğurlu rolu bizim Cəbiş müəllim filmindəki Cəbiş müəllim obrazıdır. Oturun. Bugün beynəlxalq heyvan hüquqları günüdür. Onların da insanlar kimi təhlükəsiz və sağlam mühitdə yaşamaq hüquqları var. Çünki planet bütün canlılar üçündür. Bugün təqvimdə beynəlxalq heyvan hüquqları günüdür və bugünün təsis olunması 1998-ci ildə İnsan Hüquqları Bəyannaməsinin imzalanmasının 50-ci il dönümü ilə bağlıdır və təqvimin təsis olunmasında əsas məqsəd heyvanlara qarşı işgəncəni, zorakılığı dayandırmaq və onların öldürülməsinin qarşısını almaqdan ibarətdir. Müsahibimiz Rauf Əskərov 20 ildir ki, heyvanların satışı ilə məşğuldur. Amma onun sözlərinə görə, bu işlə məşğul olmaq üçün ilk növbədə heyvanları sevmək lazımdır. Uşaqlıqdan onda olan heyvan sevgisi elə peşə seçimini də bu istiqamətə yönləndirir. 6 dənə iti keçən həftə elə qoyublar bura, bazar olduğuna görə çıxıb gediblər. Körüklər, onlar heç nə mənə xeyir verməyəcək. Ancaq mən onları yenə də yedizdirirəm, baxıram. Yaxşı əllərə də verirəm. Bu yeni yetmə isə deyəsən bazara özü üçün it almağa gəlib. Yox, almadım. Mən burada hər dəfə gəlirəm, gəzdirirəm itləri. Yəni çox sevirsiniz, düzdür? Bəli. İt özüm saxlamaq da istəyərdim, amma həyət evi deyil bizdə, ona görə saxlaya bilmirəm. Amma demək olar ki, hər dəfə gəlirəm. Gəzdirirəm itləri. Siz bir heyvan sevər olaraq təkcə burada yox, küçədə hardasa başqa yerdə də heyvan görəndə, yəni münasibətiniz necə olur sahibsiz heyvanlara belə? Sığallayıram həmişə, yemək gedib alıram, yedizdirirəm həmişə, xoşlayıram heyvanları. Xoş ki, heyvanlarla eyni dünyanın sakinləriyik. Elə heyvanlar var ki, insanların qidalanması üçün, elə heyvanlar da var ki, sadəcə insanlarla dostluq etmək üçün yaradılmışdır. Elə buna görədir ki, insan həyatı heyvanlarsız mümkün deyil. Və bu cür düşünən neçə-neçə heyvansevər insan sayəsində ilk dəfə 1822-ci ildə İngiltərədə heyvanları qoruma mərkəzi yarandı və bundan sonra bu təşəbbüs bütün dünyaya yayıldı. Elə bizim də ölkəmizdə bu işə xidmət edən neçə-neçə qurumlar var. Məsələn, Toplan, Ideya və bu kimi qurumlar. Lakin təkcə bu qurum ətrafında toplaşan insanların heyvansevərliyi kifayət etmir. Dünyamızın heyvanlarını qorumaq üçün gərək ki, hər insanın içində az da olsa heyvan sevgisi olsun. Maya İmran, Mirəziz Mirəlioğlu, ATV Səhər. Bəli, əziz tamaşaçılar, çox maraqlı reportaj idi. Bəli. Reportaj idi və təbii ki, heyvanları qorumaq hər birimizin borcudur. Bəli. Onlara xüsusi olaraq diqqət yetirmək lazımdır məncə. Bəli, əlbəttə və bu onu da qeyd edək ki, artıq mövzu ilə bağlı irəliləyən dəqiqələrdə bizim qonaqlarımız da olacaq. Həm dörd ayaqlı qonaqlarımız olacaq, həm də onları saxlayanlar bizimlə qonaq olacaqlar. Odur ki, biz izləməyə davam edirik. Artıq dünəndən etibarən tamaşaçılarımız üçün maraqlı bir mini oyun təşkil etmişik ki, hansı ki söhbət planşetdən gəlir ki, bizim ATV Səhərin Instagram səhifəsində bir mövzu yerləşdiririk və məhz bu mövzu ilə bağlı siz də fikirlərinizi səsləndirə bilərsiniz orada, qeyd edə bilərsiniz şərhlər bölməsində ki, bunu da biz efir vasitəsində səsləndirəcəyik və ən əsası, Sinema Plus-dan 2 nəfərlik bilet əldə edəcəksiniz ki, bunu da istədiyiniz vaxtda, istədiyiniz filmə gedib baxa bilərsiniz. Və hətta istədiyiniz şəxsə, çünki bilet 2 nəfərlikdir və gəlib bizdən əldə edəcəksiniz. Lakin şərtlər necə də onları demək istəyirəm. Biz hər gün yeni bir mövzu qoyacağıq Instagram səhifəmizdə və ATV Səhər tamaşaçıları əlbəttə ki,
həmin mövzuya ən kreativ və maraqlı cavabı verənlər verəcəklər. Daha doğrusu biz də həmin o ən yaxşı cavablardan birini seçib bu sözü gedən hədiyyəmizi təqdim edəcəyik. Amma onu da qeyd etmək istəyirəm ki, doğrudan da tamaşaçılarımıza da bəli bu biletləri məhz əldə edəcəksiniz. Tamaşaçılarımız çox kreativ insanlardır. Çünki çox maraqlı cavablar oldu dünən. Bəli, dünən maraqlı. Yəni planşetlə bağlı, ümumiyyətlə bu sosial şəbəkə ilə bağlı olan ilk efir günümüzdə məhz onlar çox maraqlı və qeyri-adi cavablar verdi və düşünürəm ki, bu gün də maraqlı cavablar olacaq. Bəli, və mən istərdim ki, artıq sən mövzunu da elan eləyəsən. Təbii ki, mövzumuzu elan eləmək istəyirəm ki, məhz bax elə bax bugünkü günlə bağlı söhbət heyvanların qovulmasından gedirsə. Ona da sənə imkan verməyəcəm, o da özüm deyəcəm. Əgər sizin hansısa bir ev heyvanınız olsaydı, məsələn, it ola bilər, pişik, papuqay və ya bülbül və yaxud da ki, balıq istənilən, ona nə adı qoyardınız? Amma bu ad əlbəttə ki, qeyri-adi və maraqlı olmalıdır ki, bizim də diqqətimizi çəksin və biz sizi qalib elan edə bilək. Mən inanıram ki, cəma, ümumiyyətlə, insanlar, bizim izləyicilərimiz çox, bəli, çox qeyri-adi bir cavablar verəcək. Buna əminəm. Bəli, bəli, biz onların cavablarını artıq bir neçə dəqiqəyə İlçin həmin o sualı, dediyim mövzunu Instagram səhifəmizdə yerləşdirəcək və biz də sizdən gözləyəcəyik ki, siz də həmin o şərhlərlə münasibətinizi bildirəsiniz və bu bileti əlbə yenə qeyd etdiyim kimi. Və ən əsası hədiyə qazanın. Odur ki, dayanmadan, durmadan ATV.səhər Instagram səhifəsinə daxil olun, bizi izləməyə davam edin ki, irəliyən dəqiqələrdə məhz bax bu postu bu şəkildə görəcəksiniz ki, onun altından həmin sual yerləşdirəcək və şərhlər bölməsində öz şərhinizi yazın. Ən əsası 2 nəfərlik bilet əldə edin. Bəli, şərtlər çox asan, nəticə isə çox maraqlıdır. Bəli. Artıq yeni il hazırlıqlarına başlamaq zamanıdır. Hətta bəzi evlərdə artıq küknar ağacları da bəzədilib. Bəzilərində isə keçən ilki yeni il bərbəzəllərini çıxarıb ya da dükanları üst tutub yeni şam ağacı, işıqlar, şarlar alırlar. İllər keçdikcə əlbəttə ki, dəb özünü hətta yeni il atributlarında da göstərir. Məsələn, əvvəllər küknar ağacında rəngbərəng oyuncaqlara və bəzəklərə üstünlük verirdiksə, son zamanlar tək rəngdə ağaclara və yaxud da ki, bəzəklərə üstünlük verir. Məsələn, bənövşəyi və yaxud da ki, ağ, qırmızı başdan ayağa eyni rəngdə bəzənilir və yaxud da ki, zərlərlə bəzədilir həmin küknar ağacı. Bəs görək, bu il daha çox hansı rəng və ya hansı tərzdə yeni il oyuncaqlarına üstünlük verilir? Sabahınız xeyir olsun ATV səhər izləyiciləri. Artıq yeni ilə sayılı günlər qalıb və biz evimizdə şam ağaclarını quraşdırmağa başlamışıq. Bəs görəsən, alıcılar daha çox hansı rəngdə və hansı formada olan şam ağaclarına və yeni il oyuncaqlarına üstünlük verirlər? Yəni bir sözlə, bu ilin yeni il dəbləri hansılardır? Düzdür, şam ağaclarımız fərqlidir, amma daha çox üstünlük ağ şam ağaclarındadır. Hündürlüyü 1,50 m, 1,80 m olan, yəni ki, əlverişli olduğuna görə ev şəraitində onu düzətməyə, onu sökməyə, onu yığmağa 1,50 m, 1,80 m olan hündürlüyündə şam ağacları, yəni bugünkü gündə tez-tez tələbat var. Oyuncaqlarımız da fərqlidir. Ən çox yəqin ki, üstünlük, necə deyim, şam ağacı olan formasında oyuncaqlardır, şarlar. Bir də ki, yumru şarlar. Yumru əsasən şüşədən olan şarlar. Var plastik şarlar, var şüşədən, amma üstünlük ən çox şüşə şarlarıdır. Yeni il ərəfəsində təkcə şam ağaclarını yox, həm də evi bəzəyirik. Bunun üçün rəngarəng işıqlardan da istifadə edə bilərik. Lakin satıcılar bu işıqları uzun müddət elektrik cərəyanına qoşulu saxlamağı məsləhət görmür. Elə işıqlar var ki, tez qızır deyənə. Yəni onu xod üstə saxlamaq olar 1 saat, 2 saat ondan artıq olmaz. Amma eləsi də var ki, sabaha qədər də qalsa, yəni lap elə həftələrlə də qalsa, onun heç bir təhlükəsi yox. Elə yer var ki, alır şam ağacını, gedir məsəl üçün həyətdə qurur. Ona bəli, olar ki, o qızan işıqlar, o fərq eləmə həyətdə olduğuna görə, hava şəraiti soyuq olduğuna görə o işıqların xətası yox. Əslində evdə az yaşlı varsa, o evdə yeni il xüsusi maraqla gözlənilir, amma etiraf eləyim ki, yeni ilə elə mən də çox sevirəm. Çünki yeni il insanın həyatına xüsusi rəng qatır. Yetər Kərimli, Mirvəli Heydərli, ATV Səhər. Milli mən rubrikasında bu dəfə əməkdaşlarımız İvanovka kəndində hansı maraqlı məqamı lentə ala bildilər? Bəli, əziz tamaşaçılar, davam edirik. Hər gün olduğu kimi
Bugün də oradan-buradan rubrikasında tamaşaçılarımız həm qeyri-adi məlumatlar əldə edəcəklər, həm də maraqlı hadisələrin şahidi olacaqlar. Məsələn, Çernobil hadisəsi haqqında bugünə qədər bir çox həm sənədli, həm də bədii filmlər çəkilib və çoxumuz da bunu izləmişik və onu da qeydim ki, elə bu yaxınlarda məhz bununla bağlı qısa bir, təxminən 10 seriyalı bir film çəkildi ki, hansı ki doğrudan da bütün reytingləri darmadağın etdi, belə deyim. Bəli, lakin bəzi məqamlar var ki, Çernobildə başlayan filmlərdə nə qədər izləsək də elə məqamlar var ki, bu vaxta qədər bəlkə də siz birinci dəfə də eşidəcəksiniz. Məhz elə orada, buradan rubrikasını sevənlər diqqətli olsunlar. Çünki bununla yanaşı başqa nələrdən xəbərdar olacaqsınız? Məsələn, sən demə, bərkdən qəhqəhə ilə gülmək də ölümə səbəb ola bilər. Bax, məhz bu haqda da biz hardan biləcəyik? Oradan, buradandan. Qan qrupu var və onlara əsasən insan orqanizmi haqqında çox maraqlı məlumatlar öyrənmək olar. Məsələn, birinci qan qrupundan olanlar ət, balıq və tərəvəzlə qidalanmalı, süd məhsullarından imtina etməlidirlər. İkinci qan qrupu isə vegetarian yeməklərə üstünlük verməli, paxlalı, kəskin məhsullardan və qəhvədən uzaq olmalıdırlar. Üçüncü qan qrupundan olanlar süd məhsulları, mal əti, balıq, tərəvəz yeməli, alkoqollu içkilərdə və konserv məhsullarından istifadə etməməlidirlər. Dördüncü qan qrupu daha çox təzə, ekoloji cəhətdən təmiz məhsullarla qidalanmalı, enerji tükədən qızardılmış yeməklərdən uzaq durmalıdırlar. Şəxsiyyət tipi olaraq birinci qan qrupu praktik, inadlı, diqqətli, həssas insanlardır. İkinci qan qrupundan olanlar rəhimli, mütəşəkkil, təsir edici və liderdir. Üçüncü qan qrupundan olanlar isə meditativ, çevik, mehriban, nəticəyə köklənənlərdirlər. Dördüncü qan qrupu ağıllı, sakit, güclü, liberal xarakteri ilə digər qan qruplarında olan insanlardan fərqlənir. Günümüzdə ölüm halları ilə tez-tez rastlaşırıq. Kimisi əcəlindən, kimisi avtomobil qəzası, kimisi xəstəlikdən ölür. Amma tarixdə gülməkdən ölənlər də var. Çox nadir ölüm növü olsa da, bu səbəblə dünyasını dəyişənlərə rast gəlmək mümkündür. İndi sadalayacaqlarımız da elə tarixə gülməkdən ölən şəxsiyyətlər kimi düşüblər. Öncə onu deyək ki, bu cür ölüm infarktın bir növüdür, amma bütün qəhqəhələr faciəvi deyildi. Gülmə təzyiqi aşağı salır, stresi azaldır və yaddaşı gücləndirir. İlk dəfə eramızdan əvvəl 3-cü əsrdə yaşamış Yunan filosofu Xrisip uzun qulağını keyfli halda görərək gülməkdən həyatını itirib. Məşhur kahin və Yunan din xadimi hesab edilən Kalxasda gülməkdən ölənlər siyahısındadır. Belə ki, o yetişdirdiyi üzümdən alınan şərabı dadmağa bir sıra din xadimlərini dəvət edir. Yığıncaqda qonaqlardan birinin onun şərəfinə verdiyi sözlər Kalxası güldürür və həmin an o gülməkdən həyatını dəyişir. ...1975-ci ildə İngiltərədə maraqlı, amma faciəvi bir hadisə baş verir. İngilis cütlük televiziyada ən sevdikləri proqramı izləyərkən, gülüş doğuran səhnələrin birində evin sahibi yarım saat gülmək nəticəsində ürək böhranı keçirir. Maraqlısı da odur ki, həyat yoldaşı dəfin mərasimindən sonra proqramın direktoruna məktub yazaraq, ərini həyatının son dəqiqələrində bu qədər xoşbəxt etdikləri üçün təşəkkür bildirib. Əksəriyyətimiz stresin nə olduğunu yaxşı bilirik. Həyatın müasir ritmində hər birimiz bir çox emosional sarsırmalara məruz qalırıq ki, onlar da sağlamlığın uzun müddətli pozulmalarına gətirib çıxarır. Adrenalin stres mexanizminə cavabdeh olan əsas hormondur. Orqanizmdə bu hormon daimi olaraq müəyyən miqdarda var, lakin stres vəziyyətində beyin böyrək üstü vəzə siqnal göndərir və o dərhal adrenalinin istehsalına başlayır. Bu hormon yaranmış vəziyyətə dayanmaq üçün orqanizmi hazırlayır və güclə təmin edir. Adrenalin qana düşdükdə ürəyin tez döyülməsi, gözlərin genişlənməsi, enerji axını və bütün hissiyyat orqanlarının gərginliyi kimi hallar müşahidə olunur. Bundan əlavə bağırsaq və bronxların hamar əzələlərinin zəifləməsi, skelet əzələsinin toxuma mübadiləsi və yağ parçalanması çoxalır. Aparılan tədqiqatlar mühüm faktı üzə çıxarıb. Əgər orqanizmimizdəki qanı 2 metr dərinliyi, 100 metr diametri olan göllə müqayisə etsək, qanımızdakı adrenalin miqdarı bu gölə tökülən bir çay qaşığı mayeyə bərabər olar.
Əziz tamaşaçılar, efirimiz davam edir. Bugün həftənin ikinci günüdür və efirimizdə Milli Mən rubrikası var. Bu dəfə keçən həftəki Milli Mənin davamı olaraq əməkdaşlarımız İvanovka kəndində olublar. Orada Malakan nənə və babanın qonaq olan əməkdaşlarımız onların maraqlı adət-ənənələri və həyat tərzi barədə bizə qəşəng material hazırlayıblar. Milli Mənin ötən buraxılışında sizə Azərbaycanda, daha dəqiq desək, İsmayıllının İvanovka kəndində yaşayan malakanlar, onların yaşam tərzi, adət-ənənələri, folklor nümunələri haqqında geniş məlumat verdik. Biz də öz ənənəmizə sadiq qalaraq bir malakan ailəsi ilə görüşmək qərarına gəldik. Vüsaliyyə malakanların folkloru o qədər maraqlı gəldi ki, onu İvanovkanın mədəniyyət mərkəzində qoyub öz çəkilişimə davam etməli oldum. Əslində, mən Vüsaliyyədən ayrılmaq istəmirdim, çünki malakan adət-ənənəsi, musiqisi də mənə çox maraqlıdır. Amma sizi onların adət-ənənələri ilə daha yaxından tanış eləmək üçün mən malakan bir ailənin, yəni Belkovlar ailəsindən. Mən özüm burada, bu evdə doğulmuşam. Elə yaşadığımız bu evi də valideynlərim tikib. 5 bacı, 5 qardaş idik. 7 illik məktəbə getmişəm. Gün doğandan gün batana dək işləmişəm. O vaxt qazın, işığın olmadığı dövrlərdə bu soba kömürlə işləyirdi. İndi isə bu sobanı özüm başdan ayağa yeniləmişəm. İndi tamamilə yararlı vəziyyətdədir. Hətta üzərində yemək də bişiririk. Nikolay baba isti sobanın ətrafında elə şirin-şirin söhbət etdi ki, bu mehribanlığı görüb mənə maraqlı olan bir sualı da ondan soruşdum. Görəsən, niyə yaşlı malakanlar belə uzun saqqal saxlayırlar? Saqqal saxlamağımızın səbəbi həm inamlı olduğumuzu göstərmək, həm də axsaqqallıq, müdriklik əlamətidir. Bu həm də söz keçərliliyidir. Azərbaycanlılarda olduğu kimi, bizim adət-ənənələrimizdə də yaşlı insanlara hörmət edirlər. Elə nənə də Nikolay baba kimi söhbətçiliyidir. Başqa rayonda anadan olmuşam. 41-ci ildə müharibə başlayanda valideynlərim bu kəndə köçdü. Atam cəbhəyə getdi, anam işləyirdi. Mən də nənəmlə qalırdım. Sonra Nikolay babanızla evləndim və Göyçaydan bura köçdüm. Malakan adətlərinə elə uyğunlaşdım ki, elə bil əslən buralıyam. Digər malakanlar kimi Belkovlar ailəsi də bayramlarda kilsəyə gedir. Adətə görə Pasxaya 3 gün qalmış heç nə yemirlər. Dini mərasimlərdə hər ikisi iştirak edirlər. Nənə bizə digər ənənələrindən, milli yeməklərindən də söz açdı. Oğlan qıza elçi gəlməmişdən əvvəl qız razılaşırsa, ona naxışlı yaylıq verir. Milli yeməklərimizdən əsas lapşadır. Başqa yeməklər də var, boş, pelimenlik, amma əsas lapşadır. Malakanların özünə məxsus dilləri yoxdur. Onlar elə rus dilində danışırlar, amma bir çox adət-ənənələri dini inancları ruslardan fərqlənir. Məsələn, malakan inancına görə donuz əti yemək haram sayılır. Yetərin tanış olduğu malakan ailəsi qədər elə mənim ünsiyyətdə olduğum bu gənclər də mehribandılar. Onlarla mədəniyyət mərkəzində görüşdük, bizə qrup şəklində hazırlanırlar.
Səhələ, günün necə keçdi? Olduqca maraqlı keçdi, xüsusilə də fərqli Malakan mədəniyyəti ilə tanış olmaq mənə ayrıca bir zövq verdi. Bəs səndə necə? Mənim də günüm əla keçdi, çünki artıq bir neçə nəsildir burada yaşayan Malakan ailənin evində qonaq oldum. Bəs gələn milli məndə sizi hansı millətin nümayəndəsi ilə tanış eləyəcək? Bax bunu gələn çərşənbə axşamı ATV səhəri izləsiz biləcəksiniz. Hələlik. Bəli, efirimizin əvvəlində təqvim rubrikasında da qeyd etdiyimiz kimi bugün beynəlxalq heyvanların beynəlxalq müdafiə günüdür hüquqlarını və təbii ki, biz də heyvan sevənlərin diqqətlərini nəzərə alaraq studiyamıza qonaqlar dəvət etmişik. Uzun illərdir baytar həkim kimi fəaliyyət göstərən Svetlana Məmmədova studiyamızın qonağıdır və bax, bu gözəl itin sahibəsi Ayan Əzizzadə və həmçinin Smokinin, bu gözəl pişiyin sahibəsi Elnarə Xələfova qonağımızdır. Salam, sabahınız xeyirli olsun, xoş gəlmişsiniz. Və ilk olaraq Svetlana xanıma bir sualımız olacaq ki, ümumiyyətlə, heyvan saxlamaq çətindirmi və necə qulluq olunmalıdır ev heyvanlarına? Bir daha salamlayıram hər birinizi. Ev heyvanlarını götürməmişdən öncə bütün tədbirləri düşünərək, bütün məsuliyyəti anlayaraq ev heyvanlarına sahiblənmək lazımdır. Belə ki, ev heyvanlarına profilaktik tədbirlər, yəni baxıma nə aiddir? Qurt dərmanı, bit pirə dərmanı, yəni çöl və iç parazitlərə qarşı preparatların istifadə olunması, vaxtı-vaxtında peyvəndlərin vurulması, dırnaqları, qulluq, tiki, bəli. Bu kimi, bəli, ev heyvanlarına əgər vaxtınız varsa baxmağa, bəli, götürə bilərsiniz. Aha, Svetlana xanım əslində çox gözəl vurğuladı ki, yəni ilk olaraq daşının, yəni düşünün ki, siz bu heyvanı saxlaya biləcəksiniz ya yox. Çünki bu məsnəyə görə lazımdır, mən belə düşünürəm ki, onların hissləri ilə də oynamaq olmaz. Biz deyək ki, hansısa bir pişiyi və yaxud da iti götürdük, saxlamaq istədik, bir ay saxlamaq cəhd göstərdik, saxlaya bilməyəni təcrübədən veririk ki, məsələn, onun məcburiyyət qarşısında qalırıq və düşünürəm ki, burada artıq həmin heyvanın hissləri ilə də oynamış oluruq. Tamamilə doğru. Heyvan stres keçirir, həyatdan küsür. Bəs heyvanın sağlam və ya xəstə olduğunu haradan bilə bilərik? Yəni, təbii ki, mütəmadi olaraq baytar həkiminə müayinəyə aparmaq lazımdır bunu bilmək üçün. Bəzən elə hallar olur ki, heyvanda hər hansı bir gizlin şəkildə hər hansı bir xəstəliklər gedir. Amma heyvan yiyəsi heç bundan xəbəri belə olmur. Ona görə də mütəmadi olaraq baytar həkiminə aparmaq lazımdır ki, heyvanı müayinə eləsin. Svetlana xanım, yəni mütəmadi olaraq hansı müddətlərdə deyirsiniz? Deyək ki, il ərzində 2 dəfə, 4 dəfə və yaxud neçə dəfə getməlidir? Və xüsusi olaraq peyvəndlənmə mövzusunda toxunmaq istəyirəm ki, bax, bu halda da danışaq qısa olaraq. Çox gözəl bir sual verdiniz. Deməli, əgər heyvan həyatında birinci dəfə peyvənd olunursa, bu da başlayır 2 ayında, mütləq, yəni peyvənd olunmalıdır 2 ayında, 21-28 gündən sonra növbəti revaksinasiya, yenidən peyvəndlənməlidir ki... Üzr istəyirəm, bunu ümumiyyətlə açmasın belə ki, bu peyvəndlənmə nəyə görədir? Çünki heyvan sevər tamaşaçılarımız var ki, onlar da məlumat alacaq sizdən. Əsasən, məsəl üçün, bizdə evdə it və pişikləri saxlayırlar, tutuquşları və yaxud doğuşanları saxlayırlar. Və hər bir heyvana aid müəyyən infeksion xəstəliklər olur. Bu xəstəliklərin qarşısını almaq üçün xüsusi peyvəndlər vurulur. İtlərə başqa bir peyvənd vurulur, pişiklərə başqa bir, doğuşanlara başqa bir. Yəni, hər bir heyvana aid, özünə aid bir infeksion xəstəliklərə qarşı peyvəndlər. Neçə ildir istəyirdik, xanımdan soruşaq, artıq biraz narahatdır deyəsən. Neçə ildir saxlayırsınız? 2 ildir. İki ildir artıq sizdə. Adı nə idi? Bunun adı Luk. Luk. Bizim də çünki bugünkü sualımız elə Instagram səhifəmizə məsələn heyvanların adı ilə bağlı idi ki, bir heyvanımız olsa adını nə qoyarız? Bəs bizim pişiyimizin adı nədir? Smoky. Siz artıq bununla neçə idi? Bir yerdə yaşayırsınız, bir evdə? İki, onda iki. Onda iki idi, bəli. Amma yaşları nə qədərdir?
Oktyabrın 21-ə ilə 2 yaş tamam oldu. Aha, tamam olar. Bəs siz, sizin üçün necədir? Heyvanla yəqin ki bir evdə qalırsınız, onunla bir saxlayırsınız, onu saxlamaq necə çətindirmi, necədir ümumiyyətlə? İti saxlamaq çox məhsuliyyətli işdir. Öncə də ona bir peşəkar baydar həkimi tapmaq lazımdır. Çünki Svetlana xanım dedi artıq ki, peyvəndlərə görə, qurd dərmana görə, sayrı-sayrı. Sonra da qida. Yaxşı yem seçilmək lazımdır. Sonra da mən şəxsən quru yemi seçildim və meyvə tərəvəzli verirəm. Bəli, əlbəttə ki. Onu xüsusi olaraq vurğulamaq istəyərdim ki, mənim üçün çox maraqlıdır. Yəni, nə gəldi deyək ki, ət, istənilən bir əti götürüb itin qabağına atırıq, yeyir, yoxsa bu necə olur? Yəni, onu da bir deyək ki, pəhriz kimi, öz yəni, xüsusi olaraq bir menyusu var ki, itlər misal üçün məhz bu qidalarla qidalanmalıdır. Bəli, qida rejimi itin növünə və sağlam lığına görə seçilir. Aha. Yəni, onu baydar da eləyə bilər. Okay. Çiy ət verirsiniz? Bəli, hərdən bir. Pişmiş deyil. Bə siz necə saxlayırsınız və necə qidalandırırsınız? Biz də quru yeməklə, ancaq quru yemək, bir də yəni, hazır pişik yeməkləri olur. Bəli, bu, ümumiyyətlə, bunun növü belədir, sakitdir. Adətən belə pişiklər cırmaq atar və yaxud da ki... Yox, onun xasiyyəti budur. Xasiyyəti budur, bəli. Belə sakit oturur. Sakit oturur, bəli. O hər yerdə elədir. Adətən hər adamı tanır, öz sahibələri olmayanda gedib oturur. O, məncə, lüku görüb, ona görə belə sakit oturur. Yox, yox, o həmişə elədir. Evdə də hamısının qucağına gedir. Heç kəsindən işi yoxdur. Nə cırmaq salır, nə dişləyir. Aha, belə sakit bir sakit, çox balaca sakit. Olan vaxtlar oynayırdı, yoxsa balaca, o vaxtlar belə sakitdir? Yox, yox, balaca olanda oynayırdı. Evdə oynayır, bir qaçır, o yana bu yana qaçır, amma çox sakit. Bə, çox maraqlı, bax, bu komandalar verirsiniz, onlara riayət edirlər. Çağıranda öz adını bilir, tanıyır, əlbəttə tanıyır. Aha, öz adını çağırsınız, sonra deyək ki, otur, dur və yaxud da digər bu kimi yəni, komandalar verəni yerinə yetirir. İtlərdə, misal üçün, lüktə olur o. Bəli, olur. İndi hal-hazırda onu edə bilərik, yoxsa çalışar. Yoxsa lükdə efir həyəcanı var. Necədir? Digər insanlarla təmasda necədir? Məsələn, biz yaxınlaşsaq ona bizi, yəni ona pis təsir edilməz və yaxud... Çox mehriban etdi. Mehribandır. Bəli, onun cinsi çox mehribandır. Səni ona tapşırıram və yaxud. Çünki artıq pişik mənim əlindədir. Mən o qədər də ürək eləmirəm ona çox da yaxınlaşım ki, onu əsəbləşdirə bilərəm, amma sən yaxınlaşdıra bilərsən. Bəli, sən ona yaxınlaşa bilərsən. Hansı komandanı verə bilər Ayhan xan? Ki yerinə yetirsin. Deyək ki, otursun və yaxud da dursun. Hansısa bir hərəkətləri yerinə yetirsin. Mümkündürmü? Služi. Služi. Молодец. Дай лапу. Молодец. Другую дай лапу. Сен. Молодец. Держать. Инде. Нет. Ай, ай. Ancaq sizin əmri bizi gözlər yeməsi üçün. Да. Çox maraqlı. Yəni, yeməyi belə icazə ilə yeyir. Amma siz onu özünüzə əhəlləşdirmişsiniz? Yeməyi belə icazə ilə yeyir. Bəli. Özünüzə əhəlləşdirmişsiniz, yoxsa ki, haradasa gedir? Yox, özüm. Özünüz, yəni, etmişsiniz. Bəli. Yəqin ki, bu tənbəl bir şey heç bir şey eləmir. Ancaq yatır, deyə düşünürəm. Çünki bayaqdan ancaq yatır. Çox maraqlı. Baxın, 2 ildə artıq siz pişiyi, siz də həmin bu lüku iti saxlayırsınız. Ümumiyyətlə, evdə saxlamaq çətinliyi yaradır, yoxsa necə? Bunun cinsinə görə tarixlə o of itidir. Ona görə çox enerjidir. Onu gördük, yəni xüsusi olaraq vaxt ayırmalısınız, çölə çıxartmalısınız tez-tez. Əlbəttə ki, gündə 3-4 saat mən onunla məşğul oluram ki, biraz enerjini... Aha, siz səfərə gedəndə və yaxud da harasa gedəndə pişik bizə hara qoyursunuz? Evdə kimsə mütləq olmalıdır. Aha, tək qala bilməz. Tək qala bilməz, yox. Mütləq evdə kimsə qalmalıdır, onun yeməyini, suyunu, hamısını eləməlidir. Bəs son olaraq istərdik ki, elə siz də bir daha evdə heyvan, ümumiyyətlə hər hansı bir heyvan saxlamaq istəyəndə nə məsləhət görərdiniz? İlk növbədə əgər heyvan fərqi yoxdur, it və ya pişik kimsə götürmək istəyirsə, ilk növbədə düşünsün, onun vaxtı varmı o itə pişiyə baxmağa? O məsuliyyəti boynuna götürəcəkmi? Və Svetlana xanım, çox maraqlı. Bax, itin bayaq qeyd etdiyiniz peyvəndlənmə, məsələ qulluq, bunlar çox gözəl, təbii ki, bunlar olunmalıdır. Və itin və yaxud da pişiyin xəstə yaxud da sağlam olduğunu necə bilə bilərik? Yəni, hansı əlamətləri bir uza verir?
Yəni evdə olanda biz artıq bilə bilər ki, aha bu deyəsən xəstələr. Məsəl üçün heyvan qusa bilər və yaxud üzr istəyirəm, qarnı gedə bilər və yaxud halsızlıq ola bilər, yeməkdən imtina edə bilər. Artıq baytar həkiminə müraciət etmək lazımdır. Bəli, bunun üçün. Təbii ki, onu qeyd edim ki, mən səhv eləmirəmsə, ümumiyyətlə itlərdə də, pişiklərdə də qurdla bağlı xəstəliklər tez-tez olur. Çünki təbii. Onlar çöldə gəzirlər. Bir də mən həmişə çox maraqlıdır ki. Dolaşırlar ağacları, parkları, məhz bundan qurd xəstəlikləri yananır. Bəs bunun qarşısını necə alsınlar? Müəyyən preparatlar var. Hansı ki, mütəmadi olaraq, daha dəqiq desək, hər 3 aydan bir vermək lazımdır. Bu mən həmişə maraqlı ki, məsələn, evdə biz özümüz qrip olduq və ya hansısa bir infeksiya daşıdıqsa, o bizim heyvanlarımıza keçə bilərmi? Artıq bir evdə, bir məkanda yaşayırıq. Xeyr. İnsanlarda olan qrip və yaxud hər hansı bir iltihab prosesi heyvanlara keçmir. Eyni ilə heyvanlarda olan xəstəliklərdə insanlara heyvanlarda olan bəzi xəstəliklər insanlara keçir. Məsəl üçün, göbələk tipli xəstəliklər, dəri xəstəlikləri. Biz adətən belə bir şayələr var və yaxud bəlkə də doğrudur, siz daha yaxşı bilərsiniz. Heyvan tüklərindən istər hamilə qadınlara, istər uşaqlara nəsə ziyan verə bilər və yaxud hansısa bir xəstəliyin yaranmasına səbəb olar deyə fikirlər var. Təbii ki, əgər gigiyenik qaydalara riayət olunmasa, təbii ki, problem yaşana bilər. Yaşana bilər. Bir də ki, siz dedi, qeyd etdiniz adlardır və mənə çox maraqlıdır. Bu adları nəyə əsasən qoymusunuz? Məsələn, siz niyə məhz... Biz onun rənginə görə. Aha, rənginə. Smokey. Yəni, ingilis dilində smoke kül deməkdir. Aha, bəs siz, məhz niyə? Zvözni voyni filmin... Aha, qəhrəm. Qəhrəmanı, hə. Yatmaq istəyir. Çox maraqlıdır ki, bugünkü mövzumuz əsbaq bununla bağlıdır ki, heyvan adlarınız, ev heyvanlarını olsaydı, adlarını nə qoyardınız? Təbii ki, olsaydı ev heyvanları artıq şərhlər yazılıbsa, kifayət qədər düşünürəm ki, şərhlər var artıq və çox maraqlı cavablar da var, çox maraqlı adlar da var ki, baxın, Zalzadə xanım yazıb, Billi yazıb, Emirhan adlı tamaşaçımız yazıb, salam, ağ doğuşanım olsaydı adını qartopu qoyardım. Bu da çox maraqlıdır və Parfum Club adlı bax, belə bir tamaşaçımız var. Sabahınız xeyirli olsun, sabahınız xeyirli olsun. Uşaq vaxtı toyuğum var idi, adı Çilli idi. Aha, bu adətən toyuqlara qoyulan o məşhur adlardandır. Çilli toyuqdursa hər halda Çilli də ola bilər. Fərqan İmamzadə yazıb, Marta. Aha, mən çox tez-tez rast gəlmişəm heyvan adlarında. Xanım 995 adlı tamaşaçımız yazıb. Mənim itimin adı Moçidir. Və digər tamaşaçımız, kardeşlik adlı tamaşaçımızdır. İtlərimin adı Çapa, Rex, Dunay. O, 3 dənə iti var artıq onun. 3 artıq 3 iti var. Əziz tamaşaçılar, siz də öz rəylərinizi səsləndirməmizi istəyirsinizsə, atv.səhər. Instagram səhifəmizə daxil olursunuz, mövzu ilə bağlı fikirlərinizi bildirirsiniz, biz efir vasitəsini səsləndiririk və ən əsası, ən kreativ və maraqlı cavab verən tamaşaçımız Sinemaplus-dan 2 nəfərli bilet əldə edəcək. Biz sizə təşəkkür edirik, çox sağ olun ki, bizə vaxt ayırdınız və bəlkə də sizə çətin oldu onlarla birlikdə studiyamıza gəlmək və sizə də Svetlana xanım çox təşəkkür edirik ki, suallarınıza cavablandırdığınıza görə. Sağ olun, çox sağ olun. Bir də dərin təşəkkürümüzü bildiririk və təbii ki, Ayan xanım Əzizadəyə də, Svetlana xanım sizə də eyni zamanda minnətdarıq. Olun və bizim isə efirimiz gözəl bir musiqili arayla davam edəcək. Ki, hal-hazırda digər şərhlərimiz var bizim Instagram səhifəmizdə ki, çox maraqlı it adları var, mən belə düşünürəm. Mənim pişiyim var, adı Micidir, Mici. Akşin Masiyev, belə bir tamaşaçıdır yazıb. Sevilka adlı tamaşaçımız yazıb, Lilli. Pişiyinin adıdır. Max və Rex var. Aha. Bax, belə adı var. Tamaşaçılarımız söyləyir ki, bax, belə adlı pişiyi var. Barbos adlı, bax, belə bir it də var. Şunurq, o belə bir ad da var. Topbuş adı qoyan var. Fındıq adı qoyan var, hətta öz pişiyinə, yəqin itinə. Yəqin o ölçülərinə görə də xırda, daha da xırda it pişiyi olana fındıq. Çox maraqlı və qeyri-adi adlar var, mən belə düşünürüm. Doğrudan da göyərçin adı var. Amma tamaşaçılarımıza bir daha müraciət edirik ki, şərhləri yazmağa davam edin və biz də burada efir vasitəsilə oxuyacaq və ən maraqlı, ən kreativ cavab yazana isə əlbəttə ki, hədiyəmizi təqdim edəcəyik. Hədiyəmiz isə Sinemaplus-dan 2 nəfərlik biletdir. Bəli, biletdir. İndi isə biz qısa fasiləmiz var, ardından isə davam edəcəyik. Biz davam edirik, bəli. Bəli, uşaqları sevindirməyin ən əl çatan yolu
onlara oyuncaq hədiyyə etməkdir. Lakin bunu kör təbii şəkildə etmək sonra təhlükəli nəticələrə səbəb olur. Məsələn, uşaqların ani sevincinə səbəb olacaq qorxulu oyuncaqlar bilmədiyimiz daha hansı böyük fəsadlara yol aça bilər? Ötən əsrin uşaqları bir oyuncaqla, bir gəlinciklə illərlə oynayardılar və aralarında o qədər doğmalıq hissi yaranardı ki, o oyuncağı ailə üzvlərindən biri kimi hiss edərdilər. Və həmin oyuncaq illər sonra onların uşaqlığının ən əziz xatirəsinə çevrilərdi. Lakin zaman dəyişdikcə uşaqların da zövqü, istəyi, həm də oyuncaq seçimləri dəyişdi. İndi uşaqların əksəriyyəti daha çox belə hərəkətli və qorxulu robotlara, oyuncaqlara daha çox maraq göstərirlər. Bəs görəsən, onlara alınan belə oyuncaqlar, onların psixologiyasına və formalaşmaqda olan xarakterlərinə nə kimi təsir göstərir? Çox güclü, dağıdıcı, aqressiv olduğu üçün az yaşlılar o obrazları özlərinə simvolik olaraq qəhrəman kimi götürürlər. Onlar özlərini kənardan qorumaq məqsədi ilə həmin oyuncaqları aldırır, hətta gecəni belə oyuncaqlarla yatırlar, onların qorxunc görünüş olmağına baxmayaraq, yəni onlar həmin oyuncaqlarla sanki özlərini müdafiə eləmiş olurlar ətrafdan. Oyuncaqların satış işi ilə məşğul olan Eldar İbrahimov deyir ki, alınan oyuncaqlar daha çox çizgi filmləri ilə bağlı olan personajlardır. Monsterlər, Hörümçək Adam, Dəmir Adam və digər dağıdıcı oyun qəhrəmanları uşaqların sevdiyi oyuncaqları sırasındadır. Düşünürəm ki, bu daha çox çizgi filmlərindən irəli gəlir, daha çox çizgi filmlərini izləyirlər, kinolara baxırlar və həmin qəhrəmanları orada sevirlər və sözsüz ki, həmin oyuncaqları əldə eləmək hər uşaq istəyir. Uşaqlar gün ərzində daha çox oyuncaqlarla təmasda ünsiyyətdə olurlar. Bu deməkdir ki, onların formalaşmasına təsir edən başlıca vasitə elə oyuncaqlardır. Qorxulu oyuncaqlar, yəni qorxunc mimikalı oyuncaqlar uşaqlarda müəyyən o mənfi xüsusiyyətlərin formalaşmasını gətirib çıxara bilər. Daha mənfi, aqressiya törədəcək, daha emosional, yəni pis işlərlə vurmaq, yıxmaq, dağıtmaq, tökmək, yəni kiməsə sataşaraq bundan həzz almaq, bu kimi davranışlara meyil edərək, yəni mənfi xarakterə yönəldə bilər. Mütəxəssis bildirdi ki, uşaq təfəkkürü hafizəsi ağ kağız kimidir və ora çəkilən hər xətt, hər işarə onların xarakterlərinin hansısa cizgisini əks etdirir. Odur ki, sağlam düşüncəli uşaqlar üçün öncə öhdəmizə düşənlərə, bizdən aslı olanlara diqqət etməliyik. Maya İmran, Rahil Bəhlulzadə, ATV Səhər. Əvvəlki illərdə ümumi təhsil məktəblərini ümumi orta, yəni 11 illik və tam orta, yəni 9 illik təhsil səviyyəsi üzrə bitirə bilməyən şəxslər üçün eksternat qaydasında imtahanlar keçirəcək. İmtahanların keçirilməsi müəyyən səbəblərdən təhsilini başa vura bilməyən şəxslərə buraxılış imtahanı verərək müvafiq təhsil sənədi almaq üçün şərait yaratmaq məqsədi daşıyır. Bakı şəhər üzrə təhsil idarəsindən ATV Səhərə verilən məlumata görə imtahanlar 26-27 dekabr tarixlərində təşkil olunacaq. Hazırda sənəd qəbulu həyata keçirilir. Müxtəlif səbəbdən təhsilini başa vura bilməyən şəxslər yerli təhsil idarə etmə orqanlarına, eyni zamanda Bakı şəhər üzrə təhsil idarəsinə müraciət edə bilərlər. Eksternat imtahanlarında iştirak etmək istəyən şəxslər şəxsiyyət vəsiqəsini notarial surətdə təsdiq etdirirlər. Eyni zamanda 2 ədəd rəngli fotoşəkil, əgər ümumorta təhsil haqqında şəhadətnamə, yəni attestatları olan şəxslər isə həmin sənədi notarial qaydada təsdiq etdirirlər. Hərbi mükəlləfiyyəti olan şəxslər hərbi biletlərini və təhsilini yarımçıq buraxdıqları təhsil müəssisəsindən neçənci sinifə qədər oxumaqlarını arayış əldə edirlər. Həmin sənədlərlə təhsil idarəsinə müraciət edə bilərlər. Bəli, əziz tamaşaçılar, hal-hazırda qısa reklam fasiləsinə ayrılırıq və onu qeyd edim ki, doğrudan da internetdə çox məşhur məhz Nahidə Babaşlı bizim efirimizin qonağı olacaq. Canlı-canlı izləyin. Baxın, indi isə qısa reklam fasiləsinə ayrılırıq. Əziz tamaşaçılar, qonağımız YouTube trendinə, mahnıları YouTube trendinə çevrilən, hər kəsin sevimlisi, milyonlarla baxış toplayan məhz Nahidə Babaşlı. Salam, sabahınız xeyirli olsun. Xeyir olsun. Çox gözəl bir parçaydı. Ekran qarşısında əyləşən hər kəsini salamlayıram, sabahınız xeyir olsun, günümüz uğurlu keçsin. Bəli, qeyd etdiyimiz kimi sizin musiqilər, ifa etdiyiniz musiqilər daha doğrusu bütün sosial şəbəkələrdə demək olar ki, rekordlar qırıb. Bu uğura necə nail oldunuz?
Əslində bu mahnı, biraz bu mahnı haqqında danışmaq istəyirəm. Bəli, əlbəttə. Bu mahnının söz musiqisi mənə aiddir. Bu, qadına olan şiddəti təmsil edən bir mahnıdır. Klipini də biz o mövzuda çəkmişik və Türkiyənin böyük bir dijital platformu olan Netdə musiqi kanalında yayınlamışıq. Əslində mən gözləyirdim ki, o artıq mənim kanalım deyil, o şəxsi kanal başqa, o başqa, böyük bir türklər demiş, ilgi görməyəcək, böyük bir kütləyə bəlkə də ulaşa bilməyəcəm. Amma artıq gördüm ki, öz əgər sevənlər və güvənirsənsə, səni burada izləyən orada da izləyir. Bəli. Mahnı da böyük uğur əldə elədi. Böyük ustadlar, sənətçilər tərəfindən də bəyənildi. Əlbəttə ki, bu həm mənim uğurumdur, həm mənimlə işləyən kollektivimin uğurudur. Əlbəttə ki, biz həmişə göz önündə olanları görürük, onların arxasındakı kollektivi görmürük. Amma hər zaman da onları yada salmaq lazımdır. Buradan hamısına çox-çox təşəkkür edirəm. Təbii ki, istənilən bir deyək ki, müğənnidir, aktordur. Elə bu, eyni ilə də biz aparıcılarda, yəni efirdə tamaşaçılar yalnız iki nəfəri görürlər. Deyək ki, əsas ekran önündə olan insanlar görürlər, amma böyük bir komanda var ki, kulisdə təbii ki, onlar çalışırlar. Və ona görə də məhz bax sizin işlərinizin əksəriyyəti uğurlanır. Mən üçün çox maraqlıdır. Siz daha çox elə türkülər demişkən, Türkiyədə ilgi görürsünüz, yoxsa Azərbaycanda? Sizə görə ən çox hansında daha çox diqqəti çəkirsiniz? Azərbaycanlıları əsəbləşdirmiyor, amma Türkiyədə daha çox. Çünki elə adi, yəni onu deyək ki, videolara baxsaq belə, deyək ki, bizdə o qədər, yəni ölkəmizdə o qədər vətəndaş sayı yoxdur, o qədər... IP yoxdur ki, girib o qədər şeyə baxsınlar. Bilirik ki, Türkiyədə kifayət qədər sizi izləyirlər. Bəs sizin səsinizi ilk kim kəşf edib? İlk səsimi özüm. Özüm, artıq dedim ki, bəlkə bir oxusam, bəlkə nəsə olar, amma əslində, yəni necə deyim, ümid eləmirdim, belə olar. Çox şəbə, bayaq qeyd etdiniz ki, yəni mahnının musiqisi də, sözləri də sizindir. Artıq özünüzü yazmağa başlamışsınız. Əvvəl də mahnı sizə aid olub, yəni deyək ki, digər mahnılar, məhz bəstəsi sizə aid olan mahnılar. Özümə aid olan 3-4 mahnım var idi. Amma ilk başlayanda səhv eləmirəmsə, hazır musiqiləri ifa edirdiniz. Aha, cover deyirik biz ona. Onları akustik versiyada ifa edirdim. Çox da gözəl olurdu, amma artıq get-gedə sən yüksəldikcə, onların sahiblərindən icazə almaq məsələsi biraz mənim üçün çətinləşir. Akustik demişsə, çünki onların özündən daha çox baxış toplayır həmin coverlar. Elə demək də istəmirəm burada. Amma bu nəticədir, yəni haladır, reallıqdır. Bəziləri də sevinirdi, məsələn, öz, yəni... mahnılarının məndə olan uğuruna da sevinənlər olurdu. İndi onları elə akustik demişkən, səhər-səhər gəlin tempomuzu eləməyək, itirməyək, ona görə elə davam eləyək, sizə bir gözəl akustik də bir alardıq. Canlı olaraq ifa olsa, təbii ki, tamaşaçılarımız üçün də çox xoş bir sürpriz olar məncə. Sizi sevənlər gözləyirlər. Səhərdir. Biz bunu başa düşürürüz, bilirik. Hər kəs nəzərə alsın. Səhər təbii ki, gelişimiz də canlı-canlıdır. Səhər ifa eləmək əlbəttə ki, çətindir. Səhər ifa eləməkdən başqa, səhər yuxudan durmaq da çox çətindir. Amma artıq bunu bacarmısınız, yuxudan durmusunuz. Və indi nəriki gözəl musiqi ifa edəcəksiniz. Xatırladım sevgimizi, ayrı saldı dünya bizi. Getməyin hələ də getmir gözümdən, hər gün danışıram özüm-özümdən. İllər keçib adım düşmür dilimdən, neyləyim unutmaq gəlmir əlimdən. Çox gözəldi. Qəlbimdə sevda var, bir eşq min məna var. Mən varam, dünya var, bir tək sən yoxsa, sənə aid səs var, yanımda hər kəs var, niyə onlar bəs var, bir tək sən yoxsan, qəlbimdə sevda var, bir eşq min məna var, mən varam, dünya var. Bir tək sən yoxsa, sənə aid səs var, yanımda hər kəs var, niyə onlar bəs var, bir tək sən yoxsan.
Bravo. Çox gözəl. Çox sağ olun, təşəkkür edirəm. Qüsurlarım ola bilər, səhər-səhərdir nəzərə alın. Əlbəttə ki, çox çətindir və burdan elə Elton Hüseyin Əliyevə də salamlayırıq. Çox-çox salamlayıram, böyük sənətçimizdir. Ümumiyyətlə, İTR-in Instagram səhifəsində followerlarımız var ki, bizləri də, yəqin ki, artıq bizi də izləyirlər. Çünki siz səhər saatlarını artıq qeyd eləmişsiniz. Paylaşımlar olub artıq. Dünənlər bizi izləyir. Bəli, artıq əgər telefonumuz da yanımızdasa, gəlin birbaşa canlı deyirəm, bağlantı eləyək biz də. Həm efir vasitəsində biz də onları salamlayaq. Telefonumuz yanımda deyil, amma istəyərik reklam arasında. Aha, reklam, hamı onu da bir şey eləyək. Amma biz davam eləyək. Belə ki, biz efirimizin əvvəlində də bir mövzu qoymuşduq ki, sizin hansısa bir ev heyvanınız olsa, ona nə adı qoyardınız qeyri-adi. Və mən istərdim elə rəyləri oxuyum. Belə ki, iki dənə pişiyim var. Adları Fındıq və Fıstıq, onu bir qədər əvvəl də qeyd elədi və çox maraqlıdır. Biri də var idi ki, mən burada diqqətimi çəkmişdim. İstərdim onu da sizin üçün oxuyum. Sabah, mənim balaca qızımın iti var idi, adını Paşik qoyub və tutuquşlarının adını da birini Civciv, birini isə Cimcim qoyub. Bu da maraqlıdır və digərlərini oxumaq istərdim. Aha, sabahınız xeyir, sizi Yekaterinburqdan salamlayırıq, elə biz də hər birinizə salamlayırıq və bir daha salamlarımızı gözləyirik və deyir ki, itimin adı Ventar idi. Daha başqa hansı burada var? Mənim uşaq vaxtı sarı itim var idi, adını Simba qoymuşdum, deyirlər. Burada çox dürəklər əslində, onların arasında indi biz ən maraqlarını seçib sizlərlə paylaşacaq. Bəs sizin itiniz və yaxud pişiyiniz və yaxud hər hansı başqa bir heyvanınız olsaydı adını nə qoyardınız? Mən belə deyim də, heyvanları uzaqdan sevməyi çox sevirəm. Evdə heç itdən qorxur. Çünki verilişimizin ilk hissəsində bizim qonaqlarımız oldu. Məhz bax həmin. Siz də qorxursunuz deyəsən. Artıq onu tamaşaçılar da efirdən görüb. Doğrudan da yəni biraz yaxınlaşmağa adam cəsarət eləmir, amma çox sevimli heyvanlardır. Sadəcə sevmək lazımdır onları, çünki onlar bunu hiss edirlər. Əgər sən qorxursansa daha çox sənin üstünə gəlirlər. Əgər sevirsənsə onlar da sakit olurlar. Yəni mən uzaqdan it görəndə qıraqdan Bax, sənin öz itin və yaxud da pişiyin olsaydı, adını nə qoyardın? Qeyri-adi və kreativ bir cavab gözləyirik səndən. Mənə? Şurik qoyardım. Şurik. Maraqlıdır. Aha, bir də maraqlı yazan daha tamaşaçımız var. Belə ki, evcil heyvanım yoxdur. Hətta bunun öz adı da qeyri-adidir. Belə ki, girdiyi Instagram səhifəsinə istifadə elədiyi Dəli Bayquşdur adı. Belə ki, amma olsaydı adını məmnuniyyətlə Barcelona və ya Barsa qoyardım. Çünki o qədər nifrət edirəm ki, o komandadan maraqlı bir yanaşmaydı. Klublar arasında olan bax bu mübarizə və bu kimi məsələlərə də yönəlir. Bəli, biz isə davam eləyək istəyirik söhbətlərimizə. Bəziləri də sevmədikləri qohumların adlarını qoyur. Olur, bəzən hər şey olur. Aha, gəlin isə biz hələlik qısa bir fasiləyə ayrılaq. Ardından dediyimiz kimi biz həm sizin səhifənizlə canlı qoşularıq, həm də ki söhbətimiz və musiqimiz davam edəcək. Hörmətli tamaşaçılar, qısa fasiləmiz var. Bəli, əziz tamaşaçılar, efirimiz davam edir və onu qeyd edim ki, Instagram səhifəmizdə kifayət qədər şərhlər var. Üzrlü hesabını bunun hamısını oxuya bilməyəcək, amma artıq redaktorlarımız müəyyən ediblər. Qalibi mən elan etmək istəyirəm. Dəli Bayquş adlı tamaşaçımız bayaq Günay, ümumiyyətlə, bax bu şərhi açmasın verdi, ümumiyyətlə, necə deyib, necə olub. Odur ki, Dəli Bayquş adlı tamaşaçımız gəlib ATV kanallarına yaxınlaşıb, Sinemapolisdan 2 nəfərlik bileti götürə bilər, əldə edə bilər. Təbrik edirik və digər tamaşaçılarımız sizsə qoşulun məhz ATV Səhərin Instagram səhifəsində sizdə 2 nəfərlik bilet əldə edin. Bəli, hər gün bizim mövzularımız olacaq, sabah da yeni bir mövzumuz olacaq, ona da qoşularsınız, bizsə davam eləmək istəyirik və sizdən son olaraq gözəl bir ifa almasırıq yenə canlı olaraq, çünki bilir ki, hər kəs sizdən bu ifanı gözləyir. Çox təşəkkür edirəm dəvətinizə görə. Çox şad oldum. İnşallah yenə görüşmək üzərə. Buradan ailəmə salam göndərirəm. Ekran qarşısında məni izləyirlər. Yeni bir canlı ifamız gəlsin. Əgər sizin reklam arasında qulaq asdım, səsiniz çox qəşəngdir. Bildiyiniz mahnı olsa sizi dəvət edirəm. Burada gəlib bir yerdə oxuya bilərik. Dəymən benim qanlı yaslı gönlümə Dəymən benim qanlı yaslı gönlümə Ah, bən bir selvi boylu yardan ayrıldım, ayrıldım, ayrıldım Ben bir selvi boylu yardan ayrıldım
ayrıldım. Çok ağladım Mecnun gibi çöllerde. Çok ağladım Mecnun gibi çöllerde. Ah Ferhat gibi şirin yardan ayrıldım, ayrıldım, ayrıldım. Ferhat gibi. Böyle hörmətli tamaşaçılar, bugünlük də bizim efirimizin sonuna gəldik və bugünlük də bu qədər və belə gözəl mahnı sədaları altında sizinlə sağollaşırıq. Təbii ki, əziz tamaşaçılar, bugünlük bu qədər, sabah da eyni saatda, eyni məkanda görüşmək üzrə sizinlə sağollaşırıq. Özünüzdən müraciət olun. Sağ olun, salamat qalın. Ayrıldım, ayrıldım, ayrıldım.